Salam, hər vaxtınız xeyir olsun. Beynəlxalq çay süfrəsi mədəniyyətinə həsr olunan gözəl bir rubrikamızla yenidən qarşınızdayıq. Ümumiyyətlə, çay bir çox ölkələrdə sadəcə içki deyil, eyni zamanda adət-ənənələrin, ünsiyyətin və qonaqpərvərliyin simvolu kimi qəbul edilir. Və biz də bugünkü rubrikamızda ümumiyyətlə çay süfrələrində çay necə içilir və desertlər necə yeyilir, bu haqda danışacağıq və bu mövzu ətrafında bizə məlumat verəcək etiket qaydaları üzrə mütəxəssis xanım Zeynalova. İlk sualımla başlamaq istəyirəm. Ümumiyyətlə, çay süfrəsi, beynəlxalq çay süfrəsi mədəniyyəti nə deməkdir? Təşəkkür edirəm sualınız üçün. Bir çox mədəniyyətlərdə çay mədəniyyəti var və hər bir mədəniyyətdə çay isti münasibəti və könül bağını demək olar ki, göstərir. Çay süfrələrində insanlar yaxınlaşır, uzun söhbətlər edir, dərdləşir. Həmçinin rəsmi görüşlərdə hər zaman çay mövcuddur. İndi isə mən sizə beynəlxalq çay mədəniyyətində çayın içmə qaydasını və desertlərin yeyilmə qaydasını praktik şəkildə göstərəcəm. Şirinçay mədəniyyəti əslində çox sadə görünsə də, demək olar ki, etiket qaydalarında ən dəqiq və ən səssiz olan bir, ritmi olan bir prosesdir. Çayımızı əlavə edəndən sonra qəndimizi əlavə edirik. Bundan sonra bir çox insanın etdiyi səhv odur ki, qəndi əlavə edəndən sonra çayı dairəvi formada qarışdırırlar. Etiket qaydalarına görə dairəvi formada qarışdırmaq olmaz. Biz çayı 6 və 12 istiqamətində qarışdırmalıyıq. Çay qarışdıran zaman ən əsas qaydalardan biri səs çıxartmamaqdır. Bu şəkildə qarışdırırıq. Ondan sonra qaşığı 1 saniyə göz yuxarıda qoyuruq. Ondan sonra sağa qoyaraq çayımızı içə bilərik. Ekler kimi çətin sayılan şirniyyatlar haqqında, onların necə yeyilmə haqqında danışmaq istərdim və bu şirniyyat növünün yeyilmə qaydası yerindən asılı olaraq dəyişir. Gəlin indi rəsmi mühitdə olan, yəni süfrədə olan yeyilmə qaydasından danışım. Əgər ekleri sizə desert kimi boşqabda və çəngəl bıçaqla veriblərsə, mütləq şəkildə ekleri siz çəngəl bıçaqla yeməlisiniz. Necə yeyirik? Çəngəlin köməyi ilə biz eklerimizi sabit saxlayırıq, bıçağın köməyi ilə isə eklerimizi kəsirik. Nə qədər yeyəcəyiksə bir o qədər kəsməliyik. Mini eklerləri isə biz əlimizlə yeyə bilərik. Amma burada mütləq şəkildə fikir verməliyik ki, əllərimiz batmasın. Ona görə salfetdən istifadə etməliyik. Eklerlə bərabər digər şirniyyatlar üçün də aiddir, bu yəni həcminə görə biz eyni qaydanı istifadə edə bilərik. Ümumiyyətlə, əgər desert bizim süfrəmizə desert bıçağı və çəngəli ilə boşqabda gəlibsə, onda biz çəngəl və bıçaqdan istifadə etməliyik. Əl ilə toxunmaq olmaz. Klassik Avropa etiket məktəbləri kruasan yeyilmə qaydasını çox asan deyir. Yəni kruasan əllə yeyilir. Nəyə görə əllə yeyilir? Çünki kruasanın xəmiri xırçıltılı olduğu üçün bıçaqla kəsdiyimiz zaman o kənara səpələnə bilər. Ona görə biz kruasanı əllə yeyirik. Kruasanı kiçik, bu şəkildə kiçik hissələrlə bölərək ağzımıza qoya bilərik. Bir çox edilən səhvlərdən biri də yenə kruasanı 2 yerə bölürlər və yağı və mürəbbəni içinə əlavə edirlər. Əslində etiket qaydalarına görə budur ki, kruasanı yenə küçük bir hissəyə böldükdən sonra üzərinə yağ və mürəbbə əlavə etdikdən sonra biz tez onu ağzımıza qoymalıyıq. Yəni bu hissədə, bu cür formada kruasanı yeməliyik. Məncə hər kəsi maraqlandıran bir sual ola bilər ki, çay içərkən nəlbəkini hara qoyaq? Əlimizdə qalsın yoxsa masada mı? Bu sizin oturduğunuz masanın hündürlüyündən çox asılıdır. Əgər siz süfrədə oturmusunuzsa və masanız hündürdürsə, bu zaman nəlbəki masada qalır. Siz ancaq çayı götürürsünüz, fincanı götürürsünüz. Amma əgər masanızın hündürlüyü balacadırsa, yəni jurnal masasında əyləşirsinizsə, o zaman mütləq şəkildə biz fincanla bir yerdə nəlbəkini əlimizə götürürük. Bu şəkildə tuturuq, sol əlimizdə tuturuq və sağ əlimizdən çayımızı içirik. Çay mədəniyyəti dedikdə nümunə göstəriləcək ölkələrdən biri də elə Azərbaycandır ki, isti və xüsusi bağların yaranmasında Azərbaycan da çay süfrəsi ilə ölkələr arasında sayılıb seçilənlər sırasındadır və biz də bugün çalışdıq ki, çay süfrəsində çaylar necə içilməlidir və desertlər əslində necə yeyilməlidir, bu mövzuya toxunaq. Bu haqda bizə bəhs etdi etiket qaydaları üzrə mütəxəssis xanım Zeynalova. Onun təşəkkürümüzü bildiririk və növbəti rubrikalarımızda görüşmək ümidi ilə sağ olun. Salamat qalın.